Salam əziz müştərilərimiz, yeni gələn mallarımız, Touch Family seri ilə gəldi bilərsiniz. Bütün rənglərlə, bütün növlərlə Touch Family-də var. Azərbaycanın hər bölgəsinə də çatdırmamız var. 057-71-93-55 əlaqə nömrəmizdir. Touch Family-də əldə edə bilərsiniz. Yeni gələn kapuşonkalarımızdır. Qrupda da hamısını paylaşırıq. Baxın, belə bir modellərdir. Rənglər də çoxdur. 8 manat əldə edə bilərsiniz. Yəni topdan alanlara indirimlər də olacaq inşallah. Rənglərdə baxın, fərqli-fərqli də çoxlu rənglər var. İçində də hər razmerləri var. Bütün bölgələrə də çatdırmamız var əlbəttə ki. Əlaqə saxlayıb mağazamıza da yaxınlaşa bilərsiniz. Çatdırma da eləyə bilərik. Şəhərə, rayonlara fərqi yoxdur. Hansı bölgəyə istəsəz çatdırma eləyə bilərik. Qrupda da bütün şəkilləri paylaşırıq. WhatsApp qrupumuz da var 10 dənə. Hansını istəsəz qoşulursunuz. Və çatdırmamızda, yəni 50 manatlıq, 100 manatlıq ən azı mal alınmalıdır ki, çatdırma eləyə bilək. 3 manat, yəni 5 manat, yəni belə yol puludur, elə çox deyil, yəni. Çatdırma pulu, yəni 3-5 manat təşkil edir, yəni elə çox yol pulu alınmır. Ekaruslarla, yəni rayonlara, bütün avtobuslarla göndərilir. Naxçıvana kargo ilə yola salırıq. Bir gün içində, iki gün içində də mal sizdədir.